Videonu izləyən hər kəsdən videonu bəyənib paylaşmağı xahiş edirik. Qardaş, burada arendalar həddini atıb, çox da bizi qan eləmir burada. Hardan artıb? Kimdə qalxır? Hardan artıb? Bazar boşandı. Hansı qalxır? Mən deyirəm, sadəcə qıraqdan müdafiə Bildim. Nəzər olaraq sizə məlumat verir. Sizə nəzər olaraq məlumat verir. Bəlkə gələcək bunu eləsinlər. Bəlkə gələcək bunu eləsinlər. Yenə də fresh başlıq gələrlər bu işdə. Yox, yox. Bu işdə var. 78-dən biz 1300 man pul verdi. Yerimə 2200 man. Qardaş, biz o verəcəyik. Qardaş, bu bayaqlarım sözümüz dedi. Bizi bu arendalar qan eləmir. Siz gidib danışsınız. 2016-ın da arendası bizi qan eləmir. Çünki 2200 manat arendadır. Onu indi. 2 dəfə bölür. Yox, yox. Gedin bazar rəhbərinin yanına. Gedin otur orada. Müqaviləyi bir dəfəlik bağlayın. Həmin bu bağladığınız müqavilə əsasında da pulunuzu ödəyin. Şəxsi. Gedən. Üzr istəyirəm. Şəxsi əmlak əmsal olacaq. Kvadratın qoyacaq 25 manata sən bu imza verəcəksən. Şo olur da. Xahiş edirəm. Sən gələcək sənin orta saatlar məşqlərinə müdaxilə edirəm. Deyin ki 15 manat. Mən razıyam bundan deyim. Aşağı. Xahiş edirəm axtarmaq üçün. Qardaş, sən mənim. Sizin vəzifə salahiyyətiniz. Efir söhbəti. Mən efir söhbəti gedib qazılayım, verdim əliyəm. Efir söhbəti.